Bu il Azərbaycan Teatr Xadimləri İttifaqının 120 yaşı tamam olur. Bu münasibətlə keçirilən çoxsaylı tədbirlərdən biri də Teatr Xadimləri İttifaqının nəzdində yaradılan Mustafa Mərdanov səhnəsində Zəfər Studiyasının yeni tamaşalarına start verilməsidir. Ciddi yaradıcılıq axtarışları, uğurlu sənətkarlıq tapıntıları, müəyyən mənada eksperimental ruhu ilə seçilən bu tamaşalar müasir milli teatr mühitimizdə diqqəti cəlb edir, tamaşaçıların marağına səbəb olur. Bu yaxınlarda Teatr Xadimləri İttifaqının Mustafa Mərdanov səhnəsində Zəfər Studiyasının təqdim etdiyi Ejen Eynusko'nun stullar tamaşası da ciddi sənət hadisəsinə çevrildi. Əsl yaradıcılıq uğuru qazandı. Adətən bu gənc rejissorlar bu səhnədə eksperimental səhnəmizdə, yəni yeni-yeni əsərlər, hətta yəni Azərbaycanda qoyulmamış tamaşaya səhnədə hazırlanmış əsərlər burada onlar tərəfindən hazırlanır və Teatr Xadimləri İttifaqı buna imkanlar yaradır. Və deməli, növbəti rejissorumuz bizim İlkin idi Mehdiyev. O gəldi mənə Beckett-in bir əsəri ilə və dedi ki, mən çox sevirəm o əsəri, istəyirəm ki, onu kömək eləyəsiniz sizin səhnənizdə, Zəfər Studiyasında hazırlayayım. Mən əsəri bilirdim, bir də oxudum, amma məsləhət gördüm ki, Yanesko'nun Stullar əsərini oxu və gör fikrin nədir, sonra gəl bir də danışaq. Və həmin əsəri oxuyandan sonra İlkin gəldi ki, mən bu əsərə vuruldum. Yəni, mən çox sevdim bu əsəri. Olar ki, mən onu hazırlayayım. Və beləliklə, çox ikimizin arasında söhbətlər, hazırlıq və müəyyən fikirlər söhnəldi. Və nəticədə bu qərara gəldi ki, Azərbaycanın 3 xalq artistini, yəni Həmidə xanım Ömərova, o səhnədə düz oynayıb, amma ki, bizim səhnədə oynamayıb və bizim səhnədə ilk addımı idi və eyni zamanda Yanesko Absurd Teatrın çox möhkəm nümayəndəsi sayılır və ilkin Absurd Teatrın yaranmasında onun çox böyük zəhməti var və Həmidə xanım da bu Absurd Teatrın nümayəndəsi Yanesko'nun yazdığı Stullar əsərində çox gərgin və çox ağır bir rolu oynamalı idi. Həmidə xanım razılıq verdi, sonra biz Hacı müəllim və Rafiq müəllimə müraciət elədik. Onlar da razılıq verdi, onlar üçün də Absurd Teatrı ilk dəfə idi. Və indən sonra biz düşündüyümüz bütün ideyalar, fikirlər artıq məşq salonuna keçdi. Və nəticədə bu tamaşa hazırlandı və artıq neçənci dəfədir bu səhnədə, Mustafa Mərdanov səhnəsində bu tamaşa gedir. Tamaşaçı həmişə zalı dolu olur və tamaşaçı çox bəyənir, çox sevir. Və bizim bu üç aktyorumuz, mən hesab edirəm ki, öz mahir ustalığı ilə çox maraqlı sənət əsəri yaradırlar bu səhnədə. Bilirsiniz ki, Ejen Yanesko Absurd Teatrının atasıdır və bu tamaşanın ərsə gəlməyi elə də asan olmayıb. Bilirsiniz ki, 2 yaşlı 94-95 yaşında qoca rollarını oynamaq bir qədər çətindir. Amma deyim ki, bizim müqtədir aktyorlarımız, görkəmli aktyorlarımız, həm Həmidə xanım Ömərova, həm Rafiq bəy Əzmov çox uğurla məşq elədilər bu tamaşanı, bu rolları ərsəyə gətirdilər. Mən burada Natiq rolu oynayıram. Yəni, bu əsərdə cəmi 3 nəfərdir. Kişi, qadın və natiq. Və hamı natiqin gəlişin gözləyir ki, bu natiq nəsə bu iki qocaya nəsə bir təsəlli verəcək, bir ümid verəcək. Amma sonda məlum olur ki, elə natiqin gəlişi ilə də bu iki nəfər həyatdan gedir, intihar eləyirlər. Yəni, elə bir dövr idi ki, insanlar ümidsizliyə qapılmışdılar, tənhalığa qapılmışdılar. Mənim üçün çox maraqlı idi İlkin Mehdiyevdən işləmək. Yəni, birinci dəfə idi, ondan işləyirdi. Amma həmin
Ümidə xanımla biz həm filmlərdə, Rafiq Əzmovla isə teatrda, kinoda bir yerdə çox işləmişik. Mən istəyirəm bizim hörmətli ittifaqın sədri Azərpaşan Nemətova ürəkdən təşəkkür edeyim ki, bizə belə imkan yarattı və belə şərait yarattı ki, biz artıq burada ikinci tamaşamızı oynadıq və ümid edirəm ki, İnşallah tamaşaçılarımız bax bu Mustafa Mərdanov səhnəsində üçüncü tamaşaya da baxa biləcəklər. Tərəf müqabirlərim Hacı İsmailov, Rafiq Əzimov olacaq. Mən böyük məmnuniyyətlə, böyük həvəslə razılıq verdim və çox şadam ki, baxmayaraq ki, biz həqiqətən də çox böyük vaxt, əmək sərf elədik, tamaşa zənnimcə uğurlu alınıb və nə qədər mürəkkəb olsa da bizim gənc rejissorumuz İlkin Mehdiyev, Azərpaşa Nemətov bizim bədi rəhbərimiz və biz aktyorlar, mən elə gəlir ki, bunun öhdəsindən gəlmişik. Ejen İyaneskanın bu əsəri, ümumiyyətlə onun yaradıcılığı müharibədən sonraki illərə təsadüf eləyir. Onun ilk əsəri onun keçəl müğənni qadın idisə, sonraki illərdə stullar əsəridir. Həqiqətən də biz bu tamaşanı ərsiyə gətirib çatdıranda, tamaşaçı ilə ilk dəfə görüşəndə biz hər iki sənətkarımıza, istər Azərpaşa müəllimə, istər İlkin Mehdiyevə yalnız təşəkkür olaraq düşür. Çünki onların əzab-əziyyəti hədərə getmədi. Bizim oyunumuz da tamaşaçılar tərəfindən dönə-dönə alqışlarla qarşılandığı üçün biz doğrudan da böyük bir sevinç hissi keçirdik. Mən çox sevinirəm bugünkü günə, çünki bu bizim doğma teatr xadimləri ittifaqı, xüsusən də Mustafa Mərdanov, Zəfər Studiyasının Mustafa Mərdanov səhnəsində bu bizim ikinci tamaşamızdır. Əziz tamaşaçılar, biz yalnız sizlər üçün çalışırıq. Dönə-dönə biz bu tamaşaları oynamağa hazırıq. Bundan sonraki fəaliyyətimiz də mən elə bilirəm ki, Teatr Xadimləri İttifaqının Mustafa Mərdanov səhnəsində bundan sonra da davam edəcək.